Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Fərqi yox mərdəkan Şumalanlarda var Hamısı Bakındır Dolma məkanındır Zirə digər nonxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındır Bakılılar yönərlidir Hə, gətmirsən quşbazlığa Mənim dövür, qonşuyumdur O da köçüb getdi Müqayyət ola, sən də quşlar kimi köçüb gedərsən Nə gərəkdi mənə cismidə bu can bakısız? Çəkəcəksə bu könüllü möhləti icran bakısız Salam et.